Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Məsəti qəsəbəsində, yəni Seviş qəsəbəsində 4 sot torpaqda bir böyük salı, eyni zamanda 3 otağı olan sənədi çıxarışdır. Evin öz sənədi 107,3 kvadrat metrdir. Yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. Bax, belə bir həyət evinin qiyməti 80.000 manatdır. Qiymətində mən bildiyimə görə razılaşma olmalıdır. Hal-hazırda siz navesin alt hissəsini görürsünüz. 7-nin 10'adır. İnsə mən deməli bağçasına keçirəm. 2015-ci ildə tikilmiş həyət evidir. Ona görə də ipoteka yararlıdır. Dediyim kimi sənədi çıxarışdır. Yəni evin öz sənədi 107,3 kvadrat metrdir. Bax, bura bağçasıdır. Necə görürsünüz? Bu cür də var. Onu da deyə bilərəm ki, deməli bir zal 3 otağı olan, bax həmin otaqlar əla və keyfiyyətli təmir olunub. İnsə siz evin üst hissəsini görürsünüz. Bax, gördüyünüz kimi yuxarıda olan da krişa çox əla və keyfiyyətli materialdır. 2 ədəd subak var, 2 tonluq. Bir də ki, deməli bax budur, 3 tonluqdur. Bax, belə bir həyət evinin qiyməti 80.000 manatdır. Qiymətində razılaşma olmalıdır. Bura isə bax belə bir deməli 2 ədəd otaqdır. Qarşıda olan otağın ölçüsü 3'ün 4'dədir. Burası 4'ün 4'dədir. Eyni zamanda təmirli olmağını görürsünüz. Yəni yuxarı hissəsini bax suvağı çəkilib. İndi isə evə daxil oluram. Deməli evə tərəf gedirəm. Yəni otaqlara tərəf. Deməli bu həyət evi harada yerləşir? Bakubusun keçdiyi 16 nömrəli marşrutdan bu həyət evinə qədər olan məsafə 250 metr plus minus ola bilər. Bax, təxminən bu məsafədə yerləşir. Yenidən navesin alt hissəsini görmək mümkündür. Onu da deyə bilərəm ki, alqı-satqıdan sonra, yəni həmin gün alqı-satqı günündən sonra bir neçə gün ərzində bu həyət evinə köçmək mümkündür. Nəyə görə? Çünki yaşayış yoxdur. Yəni bu da çox böyük bir plusdur. İndi isə kürsü olmağını sizə göstərirəm. 2 qat kubiklə hörülüb. Qarşıda hamamıdır. 2'nin 2'yə. Sol tərəfdə isə gördüyünüz qapı həmin zonadır. İstil sistemi Aristondur. Hamamı bax bu cürdür. Sənədi haqqında mən sizə məlumat verdim. Yəni çıxarışdır. Asan xidmətdə alqı-satqıya gedən sənəddir. Evin öz sənədi qeydiyyata düşmək mümkündür. İndi isə zalına keçirəm. Zalın uzunluğu 9, eni isə 4,5-dır. Bax, təmirli olmağını siz görürsünüz. Həqiqətən əla və keyfiyyətli təmir olunub. Yəni bu göz qabağındadır. Polları çox möhkəm materialdır. İnsə mətbəxinə keçirəm. Mətbəxin ölçüsü 4'ün 5'ədir. Gördüyünüz bu rozovu deməli mətbəx mebeli evdə qalır. Həqiqətən evdə qalır. Bax, yenidən həmin mətbəx mebelini sizə göstərirəm. Bax, belə bir həyət evinin qiyməti 80.000 manatdır. Qiymətində razılaşma olmalıdır. Bir balaca. İndi isə otaqlardan birinə keçirəm. Bu otağın ölçüsü 4,5'ın 5,5'adır. Bax, necə görürsünüz, bu cürdə var, hündürdür. 2 qat kubiklə hörülüb. Yenidən deməli mən sizə həmin otağı göstərdim. Burası ölçüsünə görə ən kiçik otaqdır. 3,5'ın 4'dədir. Bax, belə bir həyət evinin qiyməti 80.000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Qarşıda gördüyünüz otağın ölçüsü 4,5'ın 5'ədir. Yenidən təmirli olmağını görürsünüz. Bax, necə görürsünüz, bu cürdə video çəkilir. Qiymətin 80.000 manatdır. Qiymətində razılaşma olmalıdır. Bax, belə sizlərə uğurlar.